Tamam qardaş, gəl. Gəl. Dəyərli izləyicilərim, hamınızı xoş gördüm. Sizləri bizim Binə qəsəbəsində köməkçi yola, köməkçi asfalta. Bir 100-150 metr məsafədir. Bir dənə üç otaq, balaca bir həyətli, bir dənə ev göstərəcəm. Ev super bir evdir, super bir evdir. Həyət yolunun sahəsində gələn su. Ləkən kişinin içməli su. Daxil olan kimi. Gəl, ayaqqabı ilə gəl, son tamamlanma işləri gedir. Bura mətbəx. Gördüyünüz kimi, hal-hazırda son tamamlanma işləri gedir. Bir-iki işi qalıb, bir qutarır. Bu onun qonaq otağı. Bu bir qonaq otağı. Gözü tarafı var. Hələ, birinci spoy təzərdir. Bu onun bir yadan otağı. Şıqda yapmış. Bu onun bir yadan otağı. Baxın, dəyərli izləyicilər. Bu onun diğer bir yadan otağı. Hələ tam bu şəkildə qurumayın. Polunlar bir qalır, plintuslar qalır. Bir soğudu üstündən şpaklıq qalıb. Burada isə bunun sanitar qalışıdır. Burada da ustalar aksesuarların hər hansı bir şeyləri yığırlar. Dəyərli izləyicilərim, bu evin qiyməti 28 min manata satışa çıxıb. Əgər reallıq olsa, yenə də endirim var. Bizi izlədiyiniz üçün təşəkkür edirəm.